Hər vaxtınız xeyir olsun. Minnətdaram studiyaya gəldiyiniz üçün və ilk olaraq əlbəttə ki, yeni təyinat münasibəti ilə, İqtisadiyyat naziri olmanız münasibəti ilə sizi təbrik edirik. Bu əlbəttə böyük etimad, inam və eyni zamanda böyük məsuliyyətdir. Əlbəttə həm bizə, həm ictimaiyyətə maraqlıdır ki, Mükəlli müəllim yeni posta qarşıya hansı vəzifələr qoyub və cənab prezidentin tapşırığına əsasən, strateji kursuna əsasən hansı fəaliyyət istiqamətlərini müəyyənləşdirib? Yaxın perspektiv üçün. Buyurun. Möhtərəm cənab prezidentin verdiyi tapşırıqlarına uyğun olaraq, göstərişlərə uyğun olaraq biz işimizi quracağıq. Söylənilən kimi iqtisadi inkişafın sürətləndirilməsi, iqtisadi artım templərinin xüsusilə qeyri neft sektorunda sürətləndirilməsi, kiçik və orta biznes üçün şəraitin daimi təkmilləşdirilməsi, azad rəqabət mühitinin təmin edilməsi kimi vəzifələr və hədəflər qarşımızda durur. Bu geniş mövzudur bir mənalı şəkildə olaraq və növbəti həftələr ərzində qarşımızda duran əsas məsələlərdən biri həmin hədəflərə necə çatmaq sualına cavab olacaq. Başqa sözlə, İqtisadiyyat Nazirliyinin yenilənmiş iş proqramlarını, hədəflərini ortaya qoymaqdan ibarət olacaqdır. Biz çox, deyərdim ki, müsbət bir növrə üzərində öz işimizi davam etdirəcəyik, öz işimizi quracağıq. Çünki ölkəmizdə, əgər biz makroiqtisadi vəziyyətə nəzər salsaq, prinsip etibarilə bizim çox müsbət göstəricilərimiz mövcuddur. Xarici borcumuz aşağı səviyyədədir, makroiqtisadi sabitlik təmin olunubdur. Son artıq 10 ay ərzində xüsusilə biz sürətlə qeyri-formal iqtisadiyyətin formal iqtisadiyyətə, yəni kölgədən ağa çıxmaq meyllərini müşahidə edirik. Bunu yeni əmək müqavilələrinin, iş yerlərinin sayının artımında vergi mədaxillərində, gömrük mədaxillərində, bir sıra digər iqtisadi amillərdə görürük, müşahidə edirik. Ən əsası şəffaflığın təmin olunması baxımından çox ciddi nəticələr var. Doğrudur. Maliyyə sektorunda biz banklarda olan vəsaitlərin, hesablarda olan vəsaitlərin sürətli artımını müşahidə edirik. Bir sözlə, ümumi müsbət tendensiyalar mövcuddur. Eyni zamanda hamımıza bəlli olan dövlət başçısının da müvafiq çıxışlarında qeyd edilən çatışmamazlıqlar var, hədəflər var. O çatışmamazlıqlarla mübarizə aparmaq, həmin hədəflərə nail olmaq, həmin məqsədlərə nail olmaq İqtisadiyyat Nazirliyinin əsas vəzifəsi kimi görürük. Həyata keçirdiyimiz işlərdə ana prinsip təmin edilmiş iqtisadi müstəqilliyinin qorunub saxlanılması. Başqa sözlə desək, Azərbaycan iqtisadiyyatının dövlətimiz qarşısında duran vəzifələrin həlli üçün zəruri olan resursları təmin etmək, yeni iş yerlərinin yaradılmasına xidmət etmək, əhalinin məşğulluğunu artırmaq, iqtisadi fəallığı artırmaq kimi hədəflərdir. Ölkə iqtisadiyyatının inkişaf etdirilməsi həm dövlətin büdcənin imkanlarını artırır, həm vətəndaşların imkanını artırır və bu istiqamətdə də fəaliyyətimizi quracağıq. Kəlməm, yəni əsas problemlərdən biri cənab prezidentin dəfələrlə qeyd etdiyi kimi inhisarçılığın qarşısının alınmasıdır. Və düşünürəm ki, İqtisadiyyat Nazirliyinin yaxın və uzaq perspektivdə qarşıya qoyduğu strateji hədəflərdən biri və bəlkə də birincisi məhz bu sektorda, bu istiqamətdə konkret nəticələrin əldə olunmasıdır. Və etiraf edək ki, bu heç də asan məsələ deyil. Çünki inhisarçılıq yalnız Azərbaycan üçün deyil, dünyanın hətta bir çox aparıcı ölkələri üçün ən ciddi problem olaraq qalır. Bazar iqtisadiyyatının bir neçə təməl prinsipi var. Mülkiyyətin toxunulmamazlığı, qanunların aliliyi və bu prinsiplərdən biri də azad rəqabət prinsipidir. Və azad rəqabət prinsipinin təmin edilməsi üçün siz qeyd etdiyiniz kimi demək olar ki, bütün ölkələrdə, bütün iqtisadiyyatlarda
anti-intisar qurumları fəaliyyət göstərir. Anti-intisar qurumlarının fəaliyyətinin əsas məqsədi məhz azad rəqabəti qorumaqdır. Azad rəqabət nəyə görə vacibdir, nəyə görə bu təməl prinsipdir? Çünki rəqabət olduğu şəraitdə biznesin məhsuldarlığı artır, istehlakçının hüquqları daha aydın şəkildə qorunur. Çünki artıq bazarda satıcı ilə alıcı arasında münasibət bir tərəfin diktəsinə əsasən deyil, tələb-təklif əsasında qurulur. Bizim iqtisadiyyatda bəzi hallarda anti-inhisar sayəsində olan problemlərlə rastlaşırıq, hələ də rastlaşırıq. Bu özünü müxtəlif amillərdə bir üzə verir. İlk növbədə qiymətlərin nizam-intizamının pozulmasında, bazara çıxışın məhdudlaşdırılmasında. Ona görə bizim başlıca vəzifələrimizdən biri anti-inhisar orqanının fəaliyyətini gücləndirmək, onu zərur olan mütəxəssislərlə təmin etmək, digər tərəfdən çatışmayan qanunları qəbul etmək, mövcud olan qanunvericiliyin isə tətbiqinin gücləndirmək. Bu fəaliyyətə həyata keçirəcəyik. Və digər mühüm və maraqlı məqam dövlət başçısının sərəncamı müvafiq fərmanı ilə daha doğrusu iki strukturun söhbət deməli Vergilər Nazirliyi və Dövlət Əmlak Komitəsindən gedir ki, hansı ki bu iki struktur da İqtisadiyyat Nazirliyinin tabeliyinə verildi. Bax, bu strukturlar arasında əlaqə necə həyata keçiriləcək və ümumiyyətlə bu strukturların fəaliyyəti necə tənzimlənəcək? Bu barədə sizin fikirlərinizi eşitmək istərdim. İqtisadiyyat Nazirliyinin əsas hədəfi, əgər belə demək olarsa, bütöv bir baxışı, iqtisadiyyata bütöv bir baxışı əks etdirməkdir və bunun üçün bir sıra alətlər mövcuddur. Onlardan deyək ki, biri vergi siyasətidir. Vergi siyasətinin biz iqtisadiyyatın rəqabət qabiliyyətliyinin bir amili kimi, bir faktoru kimi qiymətləndiririk. Sir deyil ki, bugün vergi yükünün mövcudluğundan, səviyyəsindən, vergi inzibatçılığın mədəniyyətindən asılı olaraq bir sıra istər yerli, istər xarici investorlar yeni işi, yeni biznesi başlamaq, yoxsa başlamamaq, hansı ölkədə başlamaq, hansı həcmdə sərmayəni həyata keçirmək kimi suallara cavab verir və müvafiq qərarlar verir. Və bu mənada düşünürəm ki, vergi siyasətinin əsas məqsədlərindən biri məhz iqtisadi imkanların genişlənməsindən ibarət olmalıdır, iqtisadiyyatın rəqabətliyinə yönəlməlidir. Bu öz növbəsində iqtisadi inkişafın, iqtisadi fəaliyyətin genişlənməsinə gətirib çıxarır və yenə də vergiyə gəlir isə vergi tutma bazasının genişlənməsinə. Daha böyük iqtisadiyyatda müvafiq olaraq, təbii olaraq daha çox vergi mədaxili təmin edilə bilir. Dövlət əmlakı, dövlət müəssisələri kimi mövzuya gəldikdə, burada da ilk növbədə qeyd olunmalıdır ki, dövlət mülkiyyətində olan bir çox müəssisələrin fəaliyyəti ümumilikdə iqtisadi fəallığa təsir edir, təsir göstərir. Burada xüsusilə təbii inhisarları qeyd etmək olar. Bu tək Azərbaycanda deyil, bu hər bir iqtisadiyyatdadır. İnfrastruktur təminatını, xidmətləri təqdim edən qurumların tariflərinin deyək dərəcələri ölkədə iqtisadi fəallığın səviyyəsinə təsir edə bilir. Bu mənada bizim müvafiq aidiyyəti dövlət qurumlarla, aidiyyəti dövlətin mülkiyyətində olan şirkətlərlə birgə işləyərək qarşımızda duran vəzifələrə inanıram ki, uğurlu şəkildə həll edə biləcəyik. Digər məsələ isə dövlətin mülkiyyətində olan əmlakın daha səmərəli istifadə etməklə iqtisadi siyasətə qoyulan məqsədlərə xidmət etməsi, bunun həm kiçik və orta biznesə olan təsiri, bunun həm ölkəyə cəlb edilən sərmayələrin, xüsusilə xarici sərmayələrin hansı sektorlara cəlb edilməsinin alətlərindən istifadə etmək kimi imkanlar verir. Qeyd etməliyəm ki, digər sahələrdə də olduğu kimi biz heç də öz işimizi sıfırdan başlamırıq. Bütün sahələrdə son illər ərzində işlər həyata keçirilibdir. Bütün nailiyyətləri
qoruyaraq, bütün nailiyyətlərə əsaslanaraq, o sahələrdəki, harada ki, çatışmamazlıqlar var, o sahələrdəki, harada ki, təkmilləşmələrə ehtiyac var, bunu düşünürəm ki, işləyərək həyata keçirəcəyik. Başqa sözlə, yəni deyilənləri ümumiləşdirsək, bu gün cənab prezidentin qarşıya qoyduğu strateji xətt iqtisadi fəallığı artırmaqdır və bu qurumlar da iqtisadi fəallığın artırılmasına birbaşa iştirak edir. Məqsəd funksionallığı artırmaq və vahid mərkəzin idarə etməkdir. Bəli, yəni sahibkarlıq üçün mühit sabit olmalıdır, bəli, şəffaf olmalıdır, əlçatan olmalıdır. Əlçatan olmalıdır. Burada tək siz sadadığınız qurumlar deyil, digər sahələrlə də yaxından çalışmalıyıq. Mən burada deyək ki, maliyyə sektorunu, bankları qeyd edə bilərəm. Çünki kreditə çıxış sahibkarlıq fəaliyyətinin, biznesların kreditə əl çatan müəyyən problemlər var, dövlət başçısı qeyd elədi. Bu növzular müzakirə olunubdur və bu istiqamətdə, digər istiqamətlərdə məhkəmə sisteminin həyata keçirilən islahatları müsbət istiqamətdə olan addımların sürətləndirilməsi, bizim tərəfimizdən buna zərur olan dəstəyin verilməsi kimi hədəflər durur qarşımızda. Bir məqamı da yəqin ki, qeyd etməyim vacibdir. Bu da ondan ibarətdir ki, sahibkarlar üçün, xüsusilə kiçik və orta biznes üçün güclü məsləhət xidmətlərinin, peşəkar məsləhət xidmətlərinin təqdim edilməsində böyük ehtiyac var, çünki bir sıra hallarda sahibkarların əldə olmayan bacarıq və kompetensiyaları, böyük məsələlərdə bu var, kiçik biznesdə bu bir çox hallarda yoxdur və olan gözəl, müsbət biznes ideyalar, layihələr sadəcə olaraq düzgün təhlil həyata keçirilmədən, zəruri kompetensiyalar, peşəkar məsləhət olmadığına görə həyata keçirilə bilmir. Bu da öz növbəsində iqtisadi fəaliyyətə mənfi təsir göstərir. Ona görə qarşımızda duran, düşünürəm ki, vəzifələrdən biri belə bir alətlərin daha geniş istifadə edilməsidir. Onların mövcud olan imkanları yenə nəzərdən keçirilməsi, bu istiqamətin gücləndirilməsi. Mükəlbə, ümumiyyətlə, bugün biz nəyin şahidi oluruq? Cənab Prezidentin istəyi yalnız maliyyə və sahibkarlıq vergi sistemində deyil, bütün idarəçilik aparatında funksionallığın, operativliyin, şəffaflığın və əlçatanlığın təmin olunmasıdır. Məhz bu məqsədlə də struktur və kadr islahatları həyata keçirilir. Mən yenə də sizin təyinata keçid almaq istərdim. Dövlət başçısı, bugün biz nəyin şahidi oluruq? Gənc kadrları həmin önəmli postlara təyin edir. Gənc kadrlara konkret istiqamət verir və gənc kadrların bugün dövlətin idarə olunmasında, sahibkarlığın daha da inkişaf etdirilməsində, maliyyə sektorunun inkişafında qarşısına konkret vəzifələr qoyur və tam əminliklə söyləmək olar ki, bu zaman həmin gənc kadrların bacarığı, qabiliyyəti mütləq nəzərə alınır. Bax, məsələn, istərdik bu tərəfinə sizin fikrinizi öyrənək, nəyə görə? Çünki tam əminliklə söyləmək olar ki, sizin də fəaliyyətinizdə prioritet məsələlərdən biri gənc kadrların önəmli postlara və müvafiq postlara təyin olunması və daha operativ bir idarəetmə mexanizminin qurulmasıdır. Azərbaycan unikal bir təcrübəyə malikdir. Çünki biz onun şahidiyik ki, nəsildən nəsilə o bilik, bacarıq və kompetensiyalar ötürülür. İstənilən gənc yaşda olan bir kadrın formalaşmasında böyük nəsil çox müsbət və əvəz olunmaz rol oynayır və oynamaqdadır. Və təbii olaraq simaların dəyişməsi, şəxslərin dəyişməsi bu sadəcə olaraq təbii bir prosesdir. Və yəqin ki, həm həyatın, həm idarə etmənin müəyyən təbii qanunlarına tabi olan bir prosesdir. Və düşünürəm ki, cənab prezidentin rəhbərliyi ilə bugünkü Azərbaycanın evolyusiya, təkəmmül, sabitlik yolu ilə gedən və inkişaf edən ölkənin nəticələri ortaya qoyan, öz çatışmamazlıqlarını tanıyan və onlar barədə danışan, hərəkət edən, tədbir görən bir hökumətin iş üsuludur. Və bu, hər bir hökumət üzvünə, hər bir vəzifə sahibinin üzərinə də bəlli çox yüksək bir standart və tələblər qoyur və hər birimiz öz fəaliyyətimizlə, gündəlik fəaliyyətimizlə onu sübut etməliyik. Və sonda Mikayıl Cabbarovun yeni posta sahibkarlara, investorlara ürək sözləri nə ola bilər? Ürək sözlərim, yəqin ki, mənim ürək sözlərim ondan ibarətdir ki, biz sahibkarları, iş adamlarını dostluq
və dost münasibəti təklif edirik. Çünki dost sözünün mənası da dərindir. Dostluq eləmək, dostluq iki tərəfli bir yoldur. Başqa sözlə, dostun, sahibkarın problemi olduğu halda bu, hökumətin müvafiq qurumlarının, İqtisadiyyat Nazirliyinin o cümlədən ilk növbədə yaqın ki, borcudur o problemlərə dinləmək, onları həll eləmək, onların həllində köməkliyi göstərmək. Müvafiq olaraq, sahibkarın da öz tərəfindən dost kimi üzərinə düşən vəzifələr var. Öz işini şəffaf qurmaq, zənginləşərək, işini genişləndirərək, fəaliyyətindən irəli gələn dövlətin vergilərini ödəmək və salam, başqa öhdəlikləri yoxdur, cənab prezident dediyi kimi. Və öz tərəfimizdən biz söz veririk ki, biz bu dostluğa sadiq olmağa hazırıq, sahibkarlar da ona dəvət edirik. Sonda biz də əlbəttə məsuliyyətli və çətin işdə sizə uğurlar arzulayırıq. Təşəkkür edirəm, çox sağ olun. Çox sağ olun, studiyamıza gəldiyiniz, suallarınızı cavablandırdınız. Mən təşəkkür edirəm, sağ olun.